Aidiyyə Ətraf Mühidin Mühafizəsi üzrə Beynəlxalq Dialog Kampaniyası da Xəzər Ətraf Mühid üçün Texnologiyalar sərgisində təmsil olunur. Aidiyyə sərgidə reallaşdırdığı yerli və beynəlxalq tədbirləri əks etdirən böyük stend təqdim edir. 4-cü Ətraf Mühid Mühafizəsi sərgisi bu il Ekologiya Nazirliyi və Aidiyyə Kampaniyasının birgə təşkilatçılığı və dəstəyi ilə həyata keçirilir. Kampaniyamız bu il artıq ikinci dəfədir ki, bu sərgidə təmsil olunur. Bildiyimiz kimi, bugün artıq ölkə səviyyəsində elə bir ekoloji tədbiri yoxdur ki, orada Aidiyyə ya öz işləri ilə, ya da ki, birbaşa təşkilatçı kimi təmsil olunmaqdadır. Yəni, hər birində çalışırıq ki, biz orada iştirak edək, təmsil olunaq. Bugünləri Aidiyyə Kampaniyasının stendində son 2 ildə, yəni 2011-ci ildə Leyla xanım Əliyeva təsis etdikdən sonra həyata keçirildiyi, demək olar ki, bütün layihələrdən, ən böyük layihələrimizdən fotolar nümayiş olunur və eyni zamanda bizim stendimizə yaxınlaşan şəxslər bizim kampaniyamız haqqında nəşr olmuş broşurlardan, buqletlərdən onun fəaliyyəti haqqında məlumat ala bilər. Stenddə kampaniyanın əyani vəsaitləri, bir çox ölkədə Bakı şəhəri və Respublikanın digər bölgələrində quraşdırılan quş sığınacaqları, 2012-ci ildə hazırlanmış hesabat jurnalı, Dünya Uşaqların Gözü ilə adlı layihəyə göndərilən fotolardan ibarət jurnalda nümayiş etdirilir. Aidiyyə kampaniyasının stendi ziyarətçilərin də marağına səbəb olub. Aidiyyə kampaniyasının gələcəkdə bu sayədə həyata keçirəcəyi layihələrə gəlincə, bizim qarşıda da gələcəkdə də edəcəyimiz layihələr nəinki maarifləndirmə, eyni zamanda bir çox sahədə ekoloji problemlərlə mübarizə sahəsində tətbiqi layihələr həyata keçirməkdir. Sadəcə bir misal deyim, Aidiyyə Kampaniyası və Ekologiya Nazirinin birgə təşkilatçılığı ilə bizim regional səviyyədə keçirdiyimiz bir layihə var, hansı ki, ceyranların köhnə ərazilərinə, yəni əvvəl yaşadıkları əraziyə reintroduksiya olunması, yəni bunlar əvvəl yaşayırdı, hal-hazırda müxtəlif səbəblərdən populyasiya orada itib, amma biz onları Şirvan Milli Parkında artan ceyranları biz həmin ərazilərə, hal-hazırda Gürcüstan ərazisinə onun göndərmişik, amma bu gələn ilin əvvəlinə qədər 100 ədəd ceyran, 100 baş ceyran göndərəcək və bununla da biz çalışacaq ki, Gürcüstan ərazisində bu populyasiyanı yenidən bərpa eləyək. Yəni bu da onu göstərir ki, Aidiyyə kampaniyası nəinki ölkə səviyyəsində, nəinki dünya səviyyəsində, nə də regional səviyyəsində, Qafqazın ümumi biomüxtəlifliyini bərpa etmək üçün işlər görür, layihələr görür. Qeyd edək ki, Xəzər Ətraf Mühit üçün Texnologiyalar sərgisinin ərsəyə gəlməsində Aidiyyə kampaniyası da təşkilatçı qismində iştirak edib. Nərmin Əhmədli, Vüsal Babayev, Yurd Xəbər.